Hər kəsə salam. Deməli, bu videoda 9-cu sinif yeni topludan pronoun, yəni əvəzlik bölməsinə baxırıq. Amma başlamamışdan əvvəl, deməli, burada sizə bir qısa izah keçək, sonra qayıdaq testimizdən ardından davam edək. Deməli, şəxs əvəzliklərimiz iki yerə ayrılır. Adlıq və obyekt hal. Adlıq hal gördüyünüz kimi bunlar, obyekt hal da bunlardır. Bu ikisinin əsas fərqi isə adlıq hal cümlədə mübtəda funksiyasına çıxış edir və cümlədə ilk söz olaraq gəlməlidir. Yəni sizdən nöqtələrdən əgər əvvəldə verilibsə, o zaman çox güman ki, adlıq hal vermiş oluruq. Obyekt hal isə cümlədə sözünü və feildən sonra gəlmiş olur. Yəni cümlədəki yeri orta və sonda olur daha çox. Bu şəxs əvəzliyi ilə bağlı, yəni personal pronoun. Və keçid alaq yəli əvəzliklərlə bağlı. Yəli əvəzlikləri iki yerə ayrılır. Asılı və müstəqil hal. Asılı hal gördüyünüz kimi bunlardır, müstəqil halsa bunlardır. Əsas fərq nədir? Asılı hal adından bilindiyi kimi, yəni isimdən asılıdır. Cümlədə bu sözləri gördüyünüz zaman, o zaman isim verməlisiniz. Yəni nöqtələrdən sonra sizdən əgər isim istəsə, asılı halı nəzərdə tutub, bunları vermək lazımdır. Bəs müstəqil halı nə zaman verilər? Əgər nöqtələrdən sonra ismin yoxdursa, çox güman ki, müstəqil hal vermiş olursan. Və yəni asılı və müstəqil arasında qaldığınız zaman əsas fərq budur ki, yəni yazılışlarına da fikir verdiyiniz kimi axırında S şəkilçiləri var. Müstəqil hal isim istəməz adından bildiyi kimi müstəqil olaraq gedir. Belə fikirləşin. Bir dənə mine sözü burada fərqlənir. Yəni bunların mənası nədir? Mine, yours, mənimki, səninki, onunki bu tip sözləri ifadə edir. His, she cinsində, her, qadın cinsində, it's də orta cins olaraq gedir. My, your-da isə my, mənim, your, sənin tipli bu izahları vermək lazımdır. My, mənim, your, sənin deməkdir. Yəni arada da bu şəkildə davam edir. Adlıq və obyektdə isə mən, sən, o, biz, siz, onlar deyirik. Obyektdə isə məni, mənə, səni, sənə tipli sözlər olaraq gedir. Və xüsusi diqqət yetirəcəyimiz he, she cinsində adlıq halda olur. Amma obyekt halda isə onun yerinə him vermək lazımdır. She, qadın cinsində, her-də obyekt olaraq ifadə edirik. Əsas məsələ bunlardır. Bu hissə bir və ardından bu bir tərəfdə bir də işarə və qayıdış əvəzliklərlə bağlı balaca qeydlərimiz var. Demək nədir bunlar? İşarə əvəzliklərimiz these, that, these, those. Yəni bu, o, bu, bunlar, o, onlar olaraq ifadə edirik. Qayıdış əvəzliklərimiz isə myself, yourself, himself, herself, itself, ourselves, yourselves və themselves. Bir balaca qeydlərimizə fikir verdikdən sonra daha asan gələcək bizim üçün izah. Deməli, this ilə that gördüyümüz zaman belə fikirləşin, əgər çətinlik çəkirsinizsə. Qısa yazılırsa tək isim istəyir. Onlardan bir balaca uzundur, yəni 5 hərflidirsə, təqribi belə deyək də, qısa qeyd kimi götürmək istəsəz, yadınızda qalmışsa əgər. Və bunlardan sonra da cəm isim gəlmiş olur. Və cümlədə over there sözü vardısa, o zaman da that və those sözlərini verirsiniz. Bunda nə biləsiniz hansıdır? Əgər nöqtələrdən sonra verdiyimiz isim əgər təkdirsə, o zaman that, cəmdirsə those. Və qayıdış əvəzliyi ilə bağlı balaca bir qeydimiz var burada. Deməli, let's ilə əgər cümlələr başlayırsa, ourselves vermək lazımdır. Cümlədə xitab varsa və yaxud da əmr cümləsidirsə, o zaman da nədir? Yourself, yourselves olaraq gedəcək. Bir də bundan əlavə deyirik ki, I görəndə cümlədə myself, amma my-in yanında gördüyümüz zaman myself deyə bir şey ola bilməz. Bu sadəcə yanındakı sözünə baxaraq vermək lazımdır. My-in yanında əgər brother-dırsa, o zaman himself. Yaxud da bunu nümunə olaraq deyə bilərik. Your-dursa, your sister-dirsə, o zaman da herself düzgün ifadə olur. Not only but also, yəni nəinki həmçinin bu tip sözlər gördüyümüz zaman itself olaraq ifadə etmək lazımdır. It's-dən sonra isim gəlməlidir. It apostrof s, yəni it is deməkdir bu və bundan sonra isim gələ bilməz. It sözü isə həm şəxs əvəzliyidir, ümumiyyətlə şəxs əvəzliyində həm adlıq, həm də obyekt halda da ola bilir. Artıq başlayaq. Deməli, birinci sualda nə edirik? Birinci sualda nöqtələrdən sonra bizdən minerals verir, yəni minerals. Bu sözümüz mineral deməkdir. İsim olduğu üçün tez yadda saxlayırıq. Özündən sonra isim istəyən asılı haldır, müstəqil halsa isim istəməz. Özündən sonra isim gördüksə, deməli A və B variantı arasında qalırıq. Digərlərini atırıq getsin. A və B variantı arasında qaldığımız zaman nə etmək lazımdır? Mübtədaya baxırıq. Company sözü tək olduğu üçün cavabımız qalacaq B variantı. Sonra İkinci sualda baxırıq, yenə nöqtələrdən sonra like sözü gəlib, isimdir. Özündən sonra isim istəyən yenə eyni şəkildə təkrarlayıb, burada da bir dənə cavab qalır, o da C variantıdır. Üçüncü suala baxırıq. Nöqtələrdən sonra gəlib architecture. İsimdir, memarlıq deməkdir. İsim olduğu üçün yenə eyni şəkildə isim olanlara baxırıq, burada cavab
A və D arası qalırsınız. Digərlərini atırsınız. Eyni şəkildə Westminster Abbey sözü tək olduğu üçün cavabımız qalacaq A variantına. 4-cü sualda. Deməli, her sons mark are usually good. Her'ə baxıb heç vaxt deməyin ki, her ola bilər. Aynen B variantına atın geçsin. Her'in yanındakı söz önemlidir. Asıl hal gördüyün zaman yanındakı sözə baxmaq lazımdır. Son sözü oğul deməkdir və kişi cinsini bildirir. Ona görə his olmalıdır. His də kişi cinsini, her isə qadın cinsini bildirir. 5-ci suala baxırıq. Suggestion sözü nöqtələrdən sonra gələn bu sözümüz isimdir. Özündən sonra isim istəyənlər hansıları demişdik? Asılı hal. Asılı hal gördüyümüz zaman birincidə bunları vermək lazımdır. Ona görə də A-nı, B-ni və D-ni atmaq lazımdır. Qalır sənə C və G variantları. İkinci tərəfə baxırıq. Nöqtələrdən sonra heç bir şey yoxdur bizə. Yəni, müstəqil hal. Müstəqil halda bu gördüklərinizdir. Müstəqil hal. Mine vardı, ona görə cavabımız olacaq nə variantı? Y variantı. Sonra, 6-cı sualda. Deməli, nöqtələrdən sonra beautiful lakes. Lakes sözü yenə eyni şəkildə isimdir. Özündən sonra isim istəyən burada bir dənə cavab var, o da C variantıdır. 7-ci sualda polis və thief, yəni oğru. Polis bilirik ki, toplu isimdir. Hər zaman cəmdə olmalıdır. Ona görə cavabımız B, C və D variantları var. B, C və D. Deməli, buradan baxırıq, birinci tərəf düzdür. İkinci tərəfə baxırıq. Found sözü bizim feilimizdir. Yadınızdadırsa demişdik ki, bax burada qeyd olaraq yazmışdıq. Söz önü və feildən sonra obyekt al gəlir. Obyekt alda gördüyünüz bu sözlərdir. İndi bizim bu sözümüz, oğru sözümüz thief. Bu söz tək olduğu üçün him vermək lazımdır. Yəni, əgər cəm olsaydı, o zaman da cavabımız B. His olmağı üçün gərək nöqtələrdən sonra isim olsun. Bunu ifadə edə bilərdik. Və 8-ci sualda. Both Helen and Susan. Həm Helen, həm də Susan. Kim? Onlar. Sual verək bildik ki, onlar da. Yəni, Z-ni yığışdırırıq burada. B və Y variantı arasında qalırıq. Bu ikisini seçirik. Ardından ikinci tərəfdə Julia qadın olduğu üçün her. Yaxşı, bunlar düzdür. İndi burada səhvlik nədir? Julia'dan sonra əgər birthday partinin də altına xətt çəksəydi, o zaman hers, müstəqil hal olacaqdı. Amma burada Julia'nı verdiyi üçün ardını tamamlamaq lazımdır. Yəni, her olaraq ifadə edirik. Cavabımız qalır B. Yəni, özündən sonra isim istəyir. Asıl halı fikirləşmiş oluruq. 9-cu sualda eyni şəkildə gedəcək. Both Jean and Sue adını verdiyimiz üçün yenə eyni şəkildə Z, yəni B və C arasında qalırıq burada da. Bu iki variantlardır. Carol sözü olduğu üçün yenə eyni sonun olacaq B variantı. Hers olmaq üçün gərək Carol's place bir arada xətt çəkilsin altından. O zaman ola bilər. Yox çəkilmədisə, o zaman asılı halı nəzərdə tuturuq. 10-cu sualda. Biz orta və sonunda obyekt al gəlir. Bu bir. Həm də ki, feil və söz önündən sonra. Don't forget to wash dishes. Dishes sözü batik qapqacaq. Yəni, diş sözü qapqacaq mənasını verir. Və cəmdədir. Cəm olduğu üçün bilirik ki, cavabımız A ola bilər, D ola bilər və Y ola bilər. İndi bunların fərqi nədir? Z olması üçün ki, Z deyəndə nə etmək lazımdır? Cümlədə başda gəlməlidir. Ortada soruşur. Z olması üçün özündən sonra isim gəlməlidir. Yenə yoxdur, bu da getdi. Bu ikisi onsuz olmurdu. Qaldı sözümüz cəmdirsə zəm sözünə. Çünki sözümüz cəmdə olanda obyekt alda zəm veririk. Amma it verəcəkdik. 11-ci sualda nə edirik? 11-ci sualda nöqtələrdən sonra baxırıq budget sözü. Büdcə olaraq gedir. İsim. Özündən sonra isim istəyən bu iki cavabımız qalır bizə. Their-lə its sözləri. Yəni, eyni şəkildə asıl halı nəzərdə salın buradan. Və baxırıq, indi bilməliyik görək. Təkdir yoxsa cəmdir. Neither the merchant nor the shoppers. Görürük ki, hər iki sözdə də cəm olaraq gedir. Əslində, normalda bu tərəfə baxmaq lazımdır. Amma ikisində də cəm olduğu üçün sözümüz cəmə gedir. Yəni, cavab D variantı. 12-ci sualda look after Mike. Normalda Mike olduğu zaman qayıdış əvəzliyində belə bir şey deyirik ki, o zaman Mike-dırsa himself olmalıdır. Lakin belə bir şey də vardır ki, əgər ilk sözün sənin feilisə, o zaman əmr cümləsi verir. Həm də bu xitab olaraq gedir. Yəni, özünə bax, özünə yaxşı bax. Mike, kim baxsın? Sən. Yəni, yourself, yourselves. Biz demişik ki, xitablarda yourself, yourselves vermək lazımdır. 13-cü sualda yenə o nöqtələrdən sonra colors gəlib, yəni isim. Özündən sonra isim istəyən asılı hal. A variantıdır, bir də C variantı qalır bizə. Digərlərinə baxırıq. İndi buradakı cavabdan nə ola bilər bizə? Baxırıq birinci cümləyə. I didn't like the style of the fur coats. Baxın, coat sözü cəmdir.
Cəm olduğu üçün avtomatik oldu A variantı. Əgər tək olsaydı, söhbət nədən gedir, yəni bunu bildirir. Onların rəngini sevdiyi üçün o zaman olacaq cavabımız A variantı. 14-də deyirik ki, Joseph's little niece did all the sums. Normalda Joseph'ə baxıb tez deyirlər himself. Elə bir şey ola bilməz. Niyə? Çünki Joseph'dən söhbət getmir. Joseph's little niece deyir. Yəni balaca bacısının qızı mənasını verir. Bu qadın cinsini bildirdiyi üçün cavabımız olacaq herself-ə. 5-ci suala baxırıq. Deməli 15-ci sualda bizə nə deyir? Neither the teacher nor the students expected you to make such important decision. Deməli nə deyir? Nə müəllim, nə də şagirdlər səndən, yəni belə bir şey, bu vacib qərarı qəbul etməni, yəni özün qəbul etməni. Səndirsə, you'dusa, yourselves vermək lazımdır. Bunları qayıdış əvəzini verib. 1, 5 hara gedir? A variantı. 16-cı sualda. Deyir ki, whose book is this? Yəni bu kitab kimindir? It is. Bax, nöqtələrdən sonra demişik, isim yoxdursa hansılar olmalıdır? Müstəqil hal. Baxırıq hansı vardı? Cavab Y variantı. Their sözü asılı hal. İsim istəyir. My-də, her-də, up. Hamısı asılı haldır. Amma bir dənə mine sözü müstəqil hal olaraq gedir. 17-ci sualda. Nöqtələrdən sonra clock sözü gəlib. Bu söz təkdir. Baxın, burada deməli avtomatik cavabımız C-dir. İndi digərləri niyə olmur? These sözü cəm istəyir. Clock sözü təkdədir. Those da eyni şəkildə. Their sözü isim istəməz. Yours da eyni şəkildə isim istəməz. Müstəqil haldır. Bu ikisi müstəqil haldır. A ilə B variantındakı sözlər isə bizdən cəm isim istəyir. Ona görə cavabımız qaldı C variantına. 18-də birincisi baxırıq cümləmiz wasn't, yəni inkardır. İnkarda nə deyirik? İnkarda nə ola bilməz heç vaxt. Nə olanları yığışdırın. Yəni belə bir şey olmaz. Some sözlər də olmaz, çünki some təsdiqdə işlənir. Bunları da avtomatik atırıq. Cavab qalır bizə nə? A variantı. Sonra 19-a baxırıq. Nöqtələrdən sonra movie sözü gəlib. Yəni isim. Film deməkdir bu sözün mənası. Baxırıq. Bax, A variantı ilə B variantı olmaz. Biz bunlarla bağlı nə demişdik? Bu sözlər cəm isim istəyir. This sözü ola bilər. Bunu saxlayırıq. Them olmaz, çünki cümlədə obyekt alın yeri heç vaxt qabaqda verilməz. Cümlənin orta və sonunda gəlir. Zey sözü ola bilər, amma zeydən sonra isim gəlməz. Bu da getdi. Qaldı cavabımız C variantıdır. 20-ci sualda bu qayıdış əvəzləri ən asan bölmə deyə bilərik. Zeydirsə themselves vermək lazımdır. Sonra 21-ci sualda whose money is this? Yəni bu pul kimindir? Baxırıq, sözümüz təkdirsə it is deyəsiz. It is olaraq ifadə edəcək. Çünki money təkdədir, bunu bilirik. This olması üçün are olmalıydı. Olmaz. He olması his söhbət kişi cinsindən getmir. Money pul olduğu üçün cansız gedir. It-də biz nə demişdik? Demişdik it sözü özündən sonra isim istəyir, amma is isim deyil. Bu da olmaz. Bunda çıxırıq. Zemin cümlədə yeri heç vaxt qabaqda yazılmaz. Öndə yazıla bilməz. Bu da gedir. Qaldı cavab it sözünə. It is demiş oluruq. 22-ci sualda. Cümlənin ortasında əgər nöqtələr verilibsə bir qayda yadda saxlayırıq. Adlı hal cümlədə ancaq başda gələr. Obyekt hal isə orta və sonda gələ bilər. Buna əsasən yazırıq. Deməli, zem ola bilər, saxlayırıq. Z'yi hansılar olmaz çıxaq. We olmaz adlı haldır. Z olmaz adlı haldır. Their-lə your sözləri isə bu ikisində də asılı hal olaraq gedir. Yəni isimli. Nöqtələrdən sonra isim vardı? Yox. Demək ki, bunlarda çıxmaq lazımdır. Qaldı cavab A variantına. Yəni burada obyekt haldan hər hansı biri olsaydı belə fərqi yoxdur. Them olmasın, him olsun, her olsun. Eyni şəkildə cavab düz olacaqdı. 22-də cavab A variantı. 23-də whose house is this? Bu ev kimindir? Mr. Simpson's or your aunt's? Baxırıq. Burada bütöv altına xətt çəkildiyi üçün, yəni evdən söhbət gedir də, bundan sonra isim yoxdur ki, müstəqil hal kimi qəbul edirik. Müstəqil halda nə edirdik? Sonuna S sözlərini yazmaq lazımdır. Him olmaz obyekt adı lazım deyil bizə. Müstəqil hal ikisində də S şəkilçisi qəbul etməlidir. Qalır bir bizə bu, sonra eyni şəkildə digərləri də qalmış olur. A'dan başqa hamısı ola bilir. İndi baxırıq nəyə? Mr. Simpsons demək kişi cinsini ifadə edir. Yəni cavabımız B və D arası qaldı. Bunları da atdıq. Cəmdə deyil yəni. Your aunt kimdir? Your sözünə görə heç vaxt yours verə bilmərik. Çünki söhbət sənin xalandan, bibindən getdiyi üçün hers olaraq gedir. Yəni cavab D variantı qalır. 24-də deməli, Alice often asks Bob to help her children.
Alice tez-tez Bobdan uşaqlarına kömək etməyini xahiş edir. Ondan istəyir də, yəni xahiş etmiş olur. Ask fe'ilimizdir. Fe'ildən sonra gələn obyektal olur. Obyektalı tez nəzərdən keçiririk. Me, you, him, her, it, us, you və them. Bilirik ki, söhbət Bobdursa, oğlan adını ifadə edir, yəni him. Heç vaxt burada hini vermək. Cümlənin ortasında hini soruşa bilməz bizdən. His də eyni şəkildə isim istəyir. Burada isim yoxdur ki. Him söhbətini, yəni him sözlərini saxlamış oluruq. C, D və Y variantları. İkinci tərəfə baxırıq. Yenə burada Z-yi görən kimi atın. Çünki Z cümlənin sonunda heç vaxt bizdən soruşmuş ola bilməz. C ilə D variantı qalır. Z heç olmaz. Niyə? Çünki müstəqil hal bizdən soruşmur. Help, kömək edir. Kömək istəyir. Nəyə görə? Uşaqları üçün də, yəni bunu bildirir, obyektal olaraq ifadə edirik. Yəni cavab D variantı qalmış olacaq. 25-də baxırıq. Deməli 25-də Jane asked the waitress for the bill. Deməli, waitress sözü S şəkilsi qadın cinsinə artırılan bir şəkilsidir. Məsələn, 26-ya baxanda waiter bu kişi cinsinə aid olacaq. Bura baxırıq. Waitress qadın olduğu üçün her olanları seçmək qalır bizə. Yəni A və D variantı. İkinci tərəfə baxırıq. Biz qaydada nə demişik? Söz önü və feildən sonra obyektal. Elə deyil. Baxırıq obyektal hansılardır? Burada it sözü vardır. Demək, it deyil, it obyektal. Buna görə cavabın A variantı qalmış olacaq. 26-da da eyni şəkildə getdiyi üçün waiter kişi cinsini bildirdiyi üçün sən him verməlisən. Waiter, yəni qarşısına olaraq gedir də bunu bildirir. D və Y variantı arasında eyni şəkildə to bring juice, yəni feilə aidiyyatı olduğu üçün obyektal daha çox gedir. Yəni cavab Y variantı. 27-yə baxırıq. Nöqtələrdən sonra gələ bizə trousers. Sözümüz cəmdir, təkdir? Cəm. Cəm olduğu üçün A variantını atın geçsin. Olmaz. Bu bir tərəfdə hamısı ola bilər. İndi ikinci tərəfə baxırıq. Nöqtələrdən sonra isim gəlməyibdir. Yəni bu obyekt halda ola bilər, müstəqil halda ola bilər. Nələr ola bilməz ona baxırıq. Z olmaz. Bunlar da çıxırıq. Niyə? Çünki cümlənin sonunda adlı hal bizdən istəyə bilməz heç vaxt. Buna görə bunları çıxdıq. Qaldı bizə cavabımız B və C variantı arasında. İndi söhbət nədən gedir? Trousers dediyimiz üçün if you don't buy these trousers, bu şalvarları almasan, I will buy them. Mən onları alacağam. Them niyə olur? Çünki şalvar cəm olduğu üçün bizə avtomatik qalır cavabımız B. Yəni C-yi də atırıq, qalır cavab B. It olması üçün bu gərək təkdə olardı bu sözümüz. 28-də baxırıq. 28-də deməli 28-ci sualda nə edirik? I don't need scissors. Aha, yenə cəmdir. Sözümüz cəm olduğu üçün burada da Y variantını atmış olduq. Çünki dedik qısa yazılan bu sözlərimiz tək istəyir bizdən. Sözümüz cəmdir. Birinci tərəf buna gördüyünüz kimi hamısı ola bilər. İkinci tərəfə baxırıq. Burada heç bir şey yoxdur. Yəni amma burada belə bir şey var ki, Z olanı atmaq lazımdır. Adlı hal cümlənin sonunda verə bilmərik. Yenə gəldik. Bu yəni 27-dəki kimi eynidir. Scissors qayçı cəm olduğu üçün sən də cəmə uyğun verməlisən. Yəni burada it olanları da yığışdırırıq, silirik. Bunlar da ola bilməz. Qaldı cavabımız D variantı. 29-a baxırıq. Nöqtələrdən sonra gəlibdir bizə 29-a baxırıq. Deməli, nöqtələrdən sonra bizdən isim istəyir. Collection isimdir. İsim olduğu üçün demək biz baxırıq. Tez isim istəyənlər hansılar qalır? Bu qalır, bir də bu. Eyni şəkildə bu da vardı. İndi St. James Park. Normalda James'e görə deyirlər his. Xeyr, söhbət nədən gedir? Parkdan gedir. Yəni məkan bildirir. Bu cəm də ola bilməz. Bu da gedir. Qalır cavabımız Y variantı. Yəni apostrofes çox cavaba təsir etmiş olur da. James Park söhbət parkdan gedir. Is famous for məşhurdur deyir. Yəni bu yerdən bəhs edir də bizə. Cavab Y variantı. 30-cu sualda. 30-da. 30-a baxırıq. Deməli bizə don't leave scissors. Qayçı yenə cəmdir. Buna görə də birinci tərəfdə tək istəyənləri çıxmaq lazımdır. Getdi. Qaldı A ilə C variantı. Bu iki cavab arasında qalanda baxırıq. Bizdən ar verir. Biz it ar deyərik, Z ar deyə bilərik. Z ar təbii ki də. Yəni cavabımız A. İndi deyə bilərsiniz ki, məsələn, cümlənin sonunda niyə olmasın? Baxın, vergül gəlib, ardından yeni bir cümlə gəlir. Biz nə demişik? Adlı hal cümlədə başda gələr. Z də bunlardan biridir. Z ar deyə bilirik, amma it his demək lazımdır. Fərqi budur. Cavab oldu A variantı. 31-ə baxırıq. 31-də deməli baxırıq nə deyir bizə? Trousers sözünü işlədir. Dəqiqə.
A, 31-ə baxırıq. 31-də trousers sözünün yenəyə baxırıq nöqtələrdən sonra cəmdir sözümüz. Cəm olduğu üçün yenə eyni şəkildə bu ikisini atdıq getdi. B, D və E variantları qalır bizə. Birinci tərəfə üçü də düzdür, səhv deyil. İkinci tərəfə baxırıq. Burada it, them və they vermiş olur bizə. Dediyimiz kimi feildən sonra they gələ bilməz. Qalır B və D. İkisi də, yəni it və them, ikisi də obyekt sayılır. İndi biz ismə baxırıq. Bizim bu cümlədə əvvəlki sözümüz nədir? Trousers. Cəmdir. Cəm olduğu üçün biz də cəmə uyğun D variantını vermiş olacağıq. Yəni them. İkinci suala baxırıq. Deməli, nöqtədən sonra advice gəlib bizə. Yəni tək isim olaraq gedir. Ona görə A variantı və B variantını çıxırıq buradan. Digər cavablarımız düzdür. Bir də eyni şəkildə hers-ü də çıxmaq lazımdır. Çünki müstəqil isim istəməz. C və D variant arasında qalırıq. İkisi də ola bilər birinci tərəfdə. İndi bu bir tərəfə baxırıq. It will help daha düzgün çıxır. It çünki özündən sonra isim istəmiş olur bizə. Bunu atmış oluruq yəni. Cavabımız qaldı nəyə? D variantına. 33-də. The guests raised their glasses and wished him good luck. Guest sözü cəmdir. Cəm olduğu üçün biz də cəm verməliyik. Yəni cavabımız B variantı, C variantı və D variantı arasında qalırıq. İkinci tərəfdə də feil raised axı. Raised-dən sonra gələn sözümüz biz nə demişik? Feildən sonra obyekt al gəlir. Yəni obyekt al seçmək qalır bizə. Baxırıq. It sözü təki bildir, amma glasses sözü cəm olaraq gedir. Yəni itdir, buradan itsdir. Bunları atmaq lazımdır. Cavabımız qalır C variantına. 34-də baxırıq. Are. İndi fikir verin burada. Are sözü cəm xəbər sayılır. Yəni biz də cəm verməliyik. Ona görə də A ilə Y variantını atırıq. Çünki bu bizdən tək isim istəyir. Digər tərəfə baxırıq. Deməli, burada da isim yoxdur. Özündən sonra isim istəməyənlər hansılardır? Müstəqil al. Yəni cavabımız D, B və C variantları arasında qalırıq. Bu üç variantda qalırıq. Özündən sonra isim istəməyən sadəcə D variantı qalır. Müstəqil hal kimi qəbul edirik. 35-də. Yenə eyni şəkildə are-dır, cəm olaraq gedir. Burada baxırıq, deməli bir dənə 5-i çıxırıq, qalanlar ola bilir. İkinci tərəfdə. Özündən sonra nöqtələrdən sonra isim yoxdursa, bizə nə lazımdır? Müstəqil hal. Deməli 1 düzdür, 1-i götürürük. Sonra 4-ü götürəcək bir də. His çünki iki cürdə qəbul edilir burada. It sözünün belə yazılmağına baxmayın, it müstəqil halda çox yoxdur. Əsas olaraq asılı hal olaraq gedir. His-i götürmək lazımdır. Deməli cavabımız 1 və 4 qalmış olur. Daha sonra 36-da. Eyni şəkildə are sözü var. Xəbərimizdən tapırıq burada. Are sözü cəmdirsə, deməli 4 və 5-i atırıq. 1, 2 və 3 ola bilir. İkinci tərəfdə spectacles. Sözümüz isimimiz var. Yəni müstəqil halda atmaq lazımdır. Qalır 1 və 3. 37-də. Nöqtələrdən sonra wings isimdir. İsim olduğu üçün baxırıq. Demişdik asılı hal isim istəyir. A variantı və D variantı olaraq gedəcək. Bu iki cavabdan söhbət mübtədada nə olduğundan gedir. Bird sözü təkdirsə, cavabımız da it's olmalıdır. Cəm olsaydı, o zaman da cavabımız D variantı qalacaqdı. 38-də You will love the place with sunny weather and beaches. Deməli, sunny sözü sifət ola bilər, amma yanındakı sözümüz with sözü isimdir. İsim olduğu üçün bizə də isim olanlar lazımdır. His, its və their sözləri. Yəni bu ikisini atmış oluruq. İsim istəmirlər. İndi söhbət nədən gedir? You will love the place with. Yerdən söhbət getdiyi üçün place sözü. Tək olduğu üçün biz də tək verməliyik. Yəni cavabımız D variantı. His ola bilməz. His, yəni kişi cinsinə aid burada bizə bir söz yoxdur. Their də eyni şəkildə yoxdur. Cavab qaldı D variantı. 39-da. Jane expected feildən sonra hansı hal gəlir? Obyekt al. Obyekt al nəzərdən keçirik. Me, you, him, her, it, us, you və them. Hansılar vardır? Birinci tərəfdə hamısı var. Düzgündür. İkinci tərəfə baxırıq. Hal sözü isimdir. Özündən sonra isim istəyənlər hansılardır? Asılı hal. My, your, his, her, its, our, your və their. Hansılar vardır demək buradan? Deməli, my-ni atdıq, müstəqil haldır. 2-ni də atırıq, ours müstəqil haldır. Cavabımız qaldı 1, 3 və 5. Oldu cavab A variantı. 40-a baxırıq. 40-da yenə eyni şəkildə wanted sözü sənin feilindir. Feildən sonra obyekt al gəlir. Hamısı düzdür. Bir dənə they sözü işi pozur. Çünki they adlı hal olaraq gedir.
Daha sonra ikinci tərəfdə də söhbət place-dən, yəni isimdən gedir. İsim olduğu üçün özündən sonra isim istəyənlərdən müstəqil halı bir dənə bunu çıxırıq. Digər cavablarımız düzgün olaraq gedir. Yəni 1, 3, 5 olaraq gedəcək. Birinci suala baxırıq. Burada it's məsələsi vardı. Deməli, nöqtələrdən sonra əgər isim vardısa, it's bu yazılanlar yəni cavabımız A ilə B arasında. Digərlərini atdıq getdi. Ola bilməz. İndi keçirik birinci tərəfə. Baxırıq burada nə deyir bizə E artiklı. E artiklı gəldiyi üçün bax bu söz bayaq dedik it's sözü isim istəyir. Atırıq, cavabımız qaldı B variantına. Çünki bu it is deməkdir. It is demək, yəni daha çox cümlə başlanğıcı gətirir. Cavab olur B variantı. 42-də. Ar sözü cəmdir. Yenə eyni şəkildə. Zət sözünü atırıq, zis sözünü atırıq. Tək isim istəyir çünki bunlar. İkinci tərəfə baxırıq. Yəni birinci tərəfdə geri qalanlar ola bilir. İkinci tərəfdə isim yoxdur. Özündən sonra isim istəyənlər hansılarda asılı hal. Əgər istəmirsə müstəqil hal. Bir dənə cavab müstəqil halımız var. O da cavab Y variantı. Sonra 43-də qayıdış əvəzliyində söhbət you-dan gedirsə, sənə də qalır yourself və yourself-ı vermək. Yəni 3-4. Cavabımız B variantı. 44-də baxırıq. Yenə eyni şəkildə you-dursa, mübtədan sənin you-dursa, sən də eyni şəkildə yourself və yourselves verməlisən. 3-4. 45-də. I like trousers. Deməli, trousers sözü cəmdir. Cəm olduğu üçün C və D variantlarını atırsan. Qalır sənə A, B və Y variantları. İkinci tərəfdə color sözü isimdir. Özündən sonra isim istəyənlərdən A, B düzdür, amma Y variantı özündən sonra it, apostrof S kimi yazılır. Bu sözümüz it is deməkdir. İsim istəməz. Cavabın qalır ya A, ya da B variantı. Trouser sözü əgər cəmdirsə, yəni elə əgər bu iki cavab arası qalıbsızsa, demək əvvələ baxmalısınız. İsim əgər cəmdirsə, demək sən də cəmə verməlisən. Yəni their sözü verilir bu. Sözümüz tək olsaydı, o zaman da it cavabımız düzgün olacaqdı. Deməli, 46-cı suala baxırıq. 46-cı sualda not only sözü gördüyünüz zaman nə etməlisiniz? Not only görəndə not only but olsun. Bu zaman itself olanları seçməlisiniz. Yəni B, C və Y variantlarını. İndi bunun ikinci tərəfinə baxırıq. Nöqtələrdən sonra əgər color sözü isim gəlirsə, demək özündən sonra isim istəyənlər hansılardır? Bu üçündən baxırsınız, bir dənə B variantını atırsınız, digər cavabın ola bilir. İndi it's yaxud da their sözü olduğunu necə tapırıq? Nöqtədən əvvəlki sözümüz nədir? Söhbət dress-dən gedir. Dress sözü əgər təkdirsə, bizə də tək vermək qalır. Yəni cavab C variantı. 47-də. Bu tip testlərdə, yəni cavabı sən özün verməlisən. To be successful in life, həyatda uğurlu olmaq üçün must believe in. Believe sözü inanmaqdır. Deməli, you desə yourself düzgündür, olmalıdır, bəli. He desə himself, bu da düzdür. She desə yourself olmaz, herself olmalıdır. Bu səhvdir. You desə yourselves ola bilər, düzdür. Z ilə themselves vermək lazımdır, ourselves ola bilməz. Cavab qalır 1, 1-dir, 3-dür, bir də 4. Haradadır 1, 3, 4? D variantıdır. 48-də. Eyni şəkil burada da vardı. You desə yourself düzgündür. She desə herself düzdür. He ilə themselves verə bilmərik. We ourselves düzgündür. Z ilə themselves lazımdır bizə. Bu da səhvdir. Deməli, cavabımız 1, 2 və 4. Haradadır? Y variantında. 49-da. Baxırıq. John couldn't make a decision. Deməli, söhbət Johndan getdiyi üçün kişi cinsində veririk. His verə bilmərik. His isim istəyir. Itself da olmaz, cansızlara aiddir. Bunları çıxırıq variantlardan. Himself olanlar qalır. İkinci tərəfə baxırıq. Özündən sonra bu help-ı burada isim kimi götürürük. İsim isə asılı hal lazımdır bizə. Yəni cavab C. D variantında müstəqil halda isim istəməz. 50-ci suala keçirik. Deməli, 50-də baxırıq. Ar vardısa, xəbər demək cəm olduğunu bildirir. Bu bir. Yəni, burada biz zətdir, zisdir, bunları çıxmalıyıq. İz olsaydı bunları verə bilərdik. Ar olduğunu bilirik. Altda da eyni şəkildə bizdən yenə ar soruşmuş olur. İndi baxırıq ikinci tərəflərə. Burada qalır, bir var zey, cavab elə budur. D variantında isə zət verib. Zətlə iz verərik, zəti iz deyirik. Yəni, zət ar deyə bir şey yoxdur. Bu da səhvdir. Qaldı cavab nəyə? Y variantıdır. 51-də. Bayaqki suallardan biridir. Do your job. Yəni, əgər birinci feil veribsə, bu cümlə xitab, əmr cümləsi bu şəkildə gedir. Daha çox əmr cümləsi kimi gedir. Öz işini görür, yəni.
Öz işi nədir? Joseph. Normalda Josephi əgər oğlan adı olaraq görüb, himself versə səhvdir. Çünki söhbət xitabdan gedir burada. Xitabdan ancaq yourself və yourselves vermək lazımdır. 52-də. Deyir ki, John spent a lot of money. Money sözüdür. Cansızlara aiddir və təkil olaraq gedir ayrıca. Yəni Z-yi silirik. Z-m getdi burada. Bunları silirik. Qaldı bir dənə it və itlə it, bir də it Z. İndi bu ikisini seçirik. Söhbət nədən gedir? Books cəmdir. Cəm olduğu üçün biz də cəm verməliyik. Nə oldu cavabımız? Y variantı. Daha sonra the guests like both the city. Söhbət nədən gedir? Qonaqlar nə edir? Həm şəhərin özünü. Söhbət şəhərdən gedir bu sözdə. Qonaq sözünə baxıb deməyin ki, themselves. Yəni bunlar tamamilə səhvdir. Söhbət nədən gedir? Şəhərdən gedir. Həm şəhərin özünü, itself, həm də nəyini? Xalqını, people. İndi burada söhbət it's-dən gedəcək. Niyə? Çünki demək ki, people cəmdir. Söhbət nədən gedir? Şəhərdən. Şəhər olduğu üçün it's. D variantı niyə olmur? Çünki Z cəmdir. Gərək bu city cəm olmalı idi, şəhərlərin deyərdik. Daha sonra 54-ə keçirik. Deyirik ki, burada the Browns like the house because location isimdir. Özündən sonra isim istəyən bunları bilirik. Olmayanlar nələr olacaq? It getdi. Theirs getdi. They getdi. Qaldı bizə aynen Y. İndi ikinci tərəfdə də Z sözünü biz nə zaman demişik? Demiş ki, bu özündən sonra isim istəyir. Amma burada isim yoxdur. Demək ki, bu cavabı da atmış oluruq. Cavab qalır Y variantında. Sonra 55-də. Yenə cümlədə nə görürsünüz? Not only but also olaraq gedir. Bu cavablarda mütləq itself sözlərini seçmək lazımdır. Yəni cavab A və D arasında olaraq gedəcək. İkinci tərəfdə əgər isim vardısa, yəni buradakı people kimi vardısa, cavab qalır nəyə? A variantına. Deməyin ki, people sözü cəmdir. Söhbət hansı isimdən gedirsə, onu vurğulayırıq. Yəni countrydən söhbət getdiyi üçün it's demək lazımdır. Sonra 56-da yenə eyni şəkildə not only but also olaraq gedir. Yenə itselfləri veririk. B və C arasındayıq. Ardından ikinci tərəfdə isim verdiyi üçün yenə biz it's cavabını vermiş olmalıyıq. 57-də She's very interested in Brazil and its history. Bu cavab düzgündür. Niyə? Çünki söhbət nədən gedir? Braziliyadan və onun tarixindən. She olduğu üçün her deyə bilmərik biz. Söhbət Braziliyadan gedir və Braziliyanın tarixindən gedir. Düzdür. 2-də I knew it was a giraffe because it's long neck. Bu da düzgündür. It's olaraq. Niyə? Çünki söhbət giraffe, yəni zürafədən getdiyi üçün o da cansız demək, orta cinsdir və bu da it's olaraq gedir. Üçüncü şəxsin təkinə aiddir. Üçüncüyə baxırıq. The firm has decided to change its name. Yada saxlayın, it apostrof S olan yerdə biz isim verə bilmərik. Yəni bu səhvdir. Burada olmamalı idi. The dog ate its food. Burada da eyni şəkildə bu sözdən sonra isim gəlməz. The city was popular for its history. Eyni şəkildə it apostrofesi, yəni bu formada yazılan bu it is deməkdir. Yəni bu isim istəməz özündən sonra. Cavabımız 1-2 olaraq gedəcək. 1-2 hardadır? Y variantında. 58-ə baxırıq. It is my birthday. Düzgündür. Çünki it is cümlə yaradır bizə. It is olaraq gedir. Bu düzdür. Sonra Great Britain is famous for its textile industry. Bu da düzgündür. Söhbət Böyük Britaniyadan gedir. Yəni tək olduğunu bilirik və it's düzdür. The cat hurt its leg. Bax burada fikir verin. It is demək istəyir yəni. Bu səhvdir. Belə bir şey ola bilməz. The tree was beautiful with its flower. Eyni şəkildə it apostrofes kimi belə yazılırsa bu it is deməkdir. İsim istəməz. London is famous for, yenə eyni şəkildə bunu gördüyünüz yerdə özündən sonra ismi silin. Yəni elə bir şey yoxdur. 1 və 2 burada da eyni şəkildə cavabımız 1-2 olaraq getdi. 59-da. Let sözü gəldisə feildir. Biz nə demişdik? Feildən və söz önündən sonra obyekt al gələr. Yəni burada he-dir, they-dir, bunları atmalıyıq. Yəni A və Y variantı qalır bizə. İkinci tərəfdə nə görürük? İsim. İsim gördüyümüz üçün cavab qalır Y variantına. Axırı, yəni sonu S ilə bitənləri heç vaxt biz 60 da onun kimidir. Yəni letdən sonra feilimizdir. Feildən sonra obyekt al. Z olanı atırıq, she olanı atırıq, bu birlərini götürürük. Düzdür. İkinci tərəfdə guidebook, yəni isim olduğunu bildiyimiz sonu S olanları götürə bilmərik. Cavab qaldı nəyə? A variantına. 61-ə baxırıq. I have ironed the trousers. Deməli, söhbət trousers'dan gedir. Bunu yadda saxlayırıq.
Do you want me to bring? Baxın, nöqtələrdən sonra isim yoxdur. İsim yoxdursa, deməli bizə axırı S olanlar lazımdır. Yəni D və Y-ni sildik. Olmaz. Bu üçünü götürürük. İkinci tərəfə baxırıq. Burada bizə fikir verin, bu hissədən söhbət gedir. Söhbət nədən gedir? Şalvardan getdiyi üçün cəmdə elə deyil. Deməli, burada it sözlərini də atmalıyıq. Çünki bunlar təşkil bildirir. Cavab qaldı nəyə? C variantı. 62-də onun kimidir. Burada closet sözümüz cəmi bildirir. Cəm olduğu üçün yenə eyni şəkildə nöqtələrdən sonra birinci bura baxırıq. Heç bir şey yoxdur. Yəni isim yoxdur bu tərəfdə. Ona görə A və D-ni atdıq. İkinci tərəfə baxırıq. Söhbət closet-dən getdiyi üçün cəm verməliyik. Burada baxırıq cəm olan hansı qalır? Bir dənə budur. Cavabımız da nədir? Y variantı olaraq gələcək. Daha sonra 63-də. If you consider, söhbət nədən gedir? Advice, məsləhət. Tək olduğu üçün bizə nə lazımdır? Tək olanlar. Yəni burada A və D-ni çıxırıq. Bunlar cəmsim istəyir. Digərlərini götürürük. Bu biri tərəfə baxırıq. You-dursa söhbət nədən gedər? Yourself ya da yourselves-dan birindən. Baxırıq B, C, D-dən hansı var? Cavab C variantında. Yourself olaraq ifadə edirik. Burada bunu görürük. 64-də baxırıq. James, if you, yenə eyni şəkildə if you suppose deyir, ardından isim verir bizə. Burada ismi görürük. İsim gördüyümüz üçün yenə eyni şəkildə özü də tək isimdir. A və Y variantını atırıq. B, C və D-ni götürəcək birinci tərəfdə. İkinci tərəfdə burada you verməyib, amma yadda saxlayın. Əgər ardından ikinci cümlədə try ya da do bu kimi feilləri işlədirsə, demək ki, əmr cümləsi sayılır. Əmr cümləsi ya da xitab olduğu zaman biz demişik nə veririk? Yourself, yourselves. Burada da bir dənə cavab B variantı olaraq gedəcək. Deməli, 65-ci suala baxırıq. Bayaq dediyimiz kimi, an artiklı kimi gəlirsə burada, deməli, burada it olanları silin başda. Çünki bunlar özündən sonra isim istəyir. It apostrof S kimi yazılırsa, bu iki hal. O zaman başda verə bilərik. Dəqiqə. Aha. İkinci tərəfə baxırıq. Architecture sözü isimdir. Özündən sonra ismi istəyənsə, it-sı yazılandır. Yəni, cavab C variantıdır. Eyni şəkildə 66-da da elədir. An artiklı, sifət, dalınca da isim gəlirsə, bu şəkildə ardında. Deməli, dediyimiz kimi, orada its olan cavabları atırıq. Bunlar getdi, qalır bu ikisi. İkinci tərəfdə smell, burada isimdir. Necə bilirik? Digər tərəfdə əgər is vardısa, deməli, bu söz isim olaraq gedir. İsim olaraq özündən sonra isim istəyən, təbii ki, də Y variantı olaraq gedəcək. Digər bu söz isim istəməz. An artiklı daha ardında isim istəyə bilər. Yaxşı, davam edək. Deməli, 67-yə baxırıq. 67-də dedik, look over there. Over sözünü gördüyümüz zaman o və Z ifadəmiz vardır. Ya da there-dəyim fərqi yoxdur. Amma bir bilirik ki, C və D variantlarını atırıq. Niyə? Çünki bunlar özündən sonra isim istəyir. Burada isim yoxdur. Digər tərəfə baxırıq. Are building. Deməli, bu burada feil kimi işlənib. Əgər zera versək, zeri özündən sonra cəm isim istəyir. Yəni, bu cəm olmalı idi. There sözü də eyni şəkildə bizdən özündən sonra isim istəməlidir. Bu da yoxdur. Cavab qaldı demək nəyə? Y variantına. 68-ə baxırıq. The design of these dresses. Çox vaxt burada dresses gördükləri üçün deyirlər ki, cəmdir. Amma yadda saxlayın ki, oflu ifadələr gördüyünüz zaman ofdan əvvələ baxmaq lazımdır. Yəni, söhbət design sözündən gedir. Tək olaraq gedir. Ona görə cavabımız C və D arasında seçmək lazımdır. Buradan ikinciyə baxırıq. Belong to a famous designer. Deməli, bu deyir ki, məxsusdur. Kimə məxsusdur? Məşhur dizaynera məxsusdur. Yəni, belong to feilimizdən həm də söz önündə vardır. Feil və söz önündən sonra obyekt al gələr. Hers obyekt al deyil, amma him obyekt al olaraq gedəcək. 69-da o şəkildədir. Yəni, burada the style of those shoes. Söhbət shoes-dan getmir. Oflu ifadələr hər zaman ofdan əvvələ aidiyyat var. Style sözündən gedir, təkdir. Yəni, B və C-ni atırıq. A, D və Y variantları arasında qalırıq. Belong to yenə feilimizdir. Feildən sonra obyekt al. Steven Watson da, yəni insan adı olaraq gedir və baxırıq cavablarımız there sözünü verə bilmərik. Zemdir, bu adam cəm deyil. Bir nəfərdən söhbət gedir və him. Qadın adı olsaydı her də verəcəkdik. Daha sonra 70-də not only but also sözlərini görürük yenə eyni şəkildə. Dedik not only but also-nu gördüyümüz müddətdə itself sözlərini vermək lazımdır. Yəni B və D variantları arasında qalırıq. İkinci tərəfdə landscape isim olduğu üçün özündən sonra isim istəyən təbii ki də D variantı olaraq gedəcək. 71-ə baxırıq. Very demək. Bu tip sözləri yada saxlayın. Özündən sonra isim istəyənləri çıxın. Bu cavablar düzgün deyil.
C, D və Y variantları düzgündür. İkinci tərəfdə language sözü gəldiyi üçün isimdir. Özündən sonra isim istəyən C variantı olaraq gedəcək. İTS demişik ki, özündən sonra isim istəyir. Digərinə baxırıq 72-də. Deməli, burada baxırıq birinci tərəfdə isim yoxdur. Bu bir. Həm də ki, feildən sonra gələn obyekt aldı. Yəni, B-ni, C-ni atdıq. Eyni şəkildə bunu da atırıq. Çünki bu isim istəyir özündən sonra. İsim də deməyək, eyan artiklı ardından sonra isim. Yəni, cümlə tərzi olmalıdır bu səfər. It, apostrof S. Deməli, it olan cavabları götürmək qalır bizə. Ardından ikinci tərəfdə it is my duty. Bu mənim vəzifəm, öhdəliyimdir deyirsən. Yəni, cümlə yaratmış olursan. Qısa cümlədə olmuş olsa, it-sıdan sonra cümlə gəlməz. It is-dən sonra cümlə gələr. D variantı olaraq gedəcək. Sonra 73-ə baxırıq. Jack and Jean. 2 nəfərdən söhbət gedirsə, they. Çünki 2 nəfər onlardır. Yəni, bu ikisini atırıq cavablarda. Keçirik digərinə. O biri tərəfdə deyir ki, bizə gave a lot of good advice to their niece. Deməli, bu tək nəfərdir. Özü niece demişik ki, qadın cinsinə aiddir. Yəni, him ola bilməz. Them olması üçün gərək cəm olardı. Cəm ola bilməz. Qaldı cavabımız A variantı. 74-ə baxırıq. If you want to know a country and özündən sonra isim istəyən hansıdır? İ-tısı yazılan sözlərimiz. Yəni, D, Y variantları gedir. Digərlərini götürürük. Digər tərəfdə advisable, məsləhətlidir. Cümlə tərzi başlayırsansa əgər, it apostrof S bu şəkildə getməlidir. Yəni, B-ni atırıq, ikinci tərəfdə bunu verə bilmərik. Sonra, feildən sonra gəlirsə, sözündən sonra gəlirsə, obyekt al. Baxırıq, it obyekt aldı, düzdür, amma it-sı obyekt al deyil. Demək, cavab nəyə qaldı? A variantına. Yetmiş beşə baxırıq. Demək, 75-də John and Anne. John və Anne kim? Onlar. Onlar dediyimiz üçün zeydisə nə olacaq? Themselves. Bunu bir götürdük. Sonra, blamed for the accident. Qəza üçün günahlandırırlar. Kimi günahlandırmış ola bilərlər? Us, bizi. Digərləri niyə olmaz? Yourself olması üçün gərək you ya da məsələn you olsun, elə onu işlədə bilərik. Yourself, yourselves-ə. Himself olması üçün gərək bunlardan biri olmalıydı. Bunu işlətməliydik. Cavabımız 2, 4. Hardadır? C variantı. Deməli, 76-ya baxırıq. 76-da cümlədə nə görürsünüz? Not only, but also. Bunları gördüyünüz zaman itself vermək lazımdır. Yəni, C və D variantlarını. İkinci tərəfdə nöqtələrdən sonra bottle, yəni isim gəlibdir. Özündən sonra isim istəyən it-sı yazılan sözümüzdür. Yəni, its. Cavab C variantıdır. D variantında it apostrof S-dən bundan sonra isim gəlməz. Digərinə baxırıq. 77-də, deməli, researchers-da birinci tərəfdə nə görürsünüz? Sözümüz S apostrof, yəni cəmdir. Cəm olduğu üçün B, C variantları gedir. Digərləri ola bilir. İndi burada didn't soruşduğu üçün bizə burada isimdən söhbət gedir. Apostrof S sözü bu isim deyil, ondan sonraki söz isimdir. Yəni, belə deyirik, əgər bizdən nöqtələrdən sonra soruşduğu üçün buranı cəm verməliyik. Amma söhbət nədən gedir? Mübtədamız nədirsə dediyimiz zaman ikinciyə baxmaq lazımdır. Yəni, apostrof S-dən sonraki söz bizi maraqlandırır. Discovery, kəşf. Kəşf sözü tək olduğu üçün it olaraq gedir. Deməli, baxırıq bu cavablarda it hardadır? D variantında. 78-də. Birinci tərəfdə nə görürsünüz? Sites isimdir. Özündən sonra isim istəyənlər, olmayanları daha doğrusu çıxaq. D və Y variantları gedir. Y variantı gedir. Digəri 3-cü cavab olur. Sonra, advisable deyir, yəni məsləhətlidir. Yəni, bu cümlə yaratmış olur bizə bu deməkdir. It apostrof S kimi yazılanları götürməliyik. A və C. Deməli, it olanı çıxdıq buradan. Axıra baxırıq. To see deyir, yəni feil aidiyyatı olan nədir? Obyektalı baxırıq. Burada its verə bilmərik. Çünki bu özündən sonra isim istəyir. Qaldı bizə cavabımız C variantı. Aha, 79-cu suala baxırıq. Deməli, burada nə deyir? Children, why don't you want my college? Bunu bildirir. Söhbət bundan gedəcək. To meet you. Deməli, normalda you-dursa yourself, yourselves verərik. Amma burada elə bir cavab ola bilməz. Gedir. My college sözü kollega olaraq gedir. Yəni, qadın kişi olduğunu bilmirik. Ona görə də himself və herself. Bu cavablarımız düzgün olacaq. Biri cavab B. 80-ə baxırıq. Alice nephew. Nephew sözü bacıoğlu deməkdir. Yəni, kişi cinsini ifadə edir. Söhbət Alice-dən getməz burada. Apostrof S kimi yazılıbsa demək, ondan sonrası bizə aiddir. Yəni, işi olanları çıxırıq və his də verə bilmərik qabaqda. Sadəcə he. Bunu verdik. İkinci tərəfdə put bizim feilimizdir. Feildən sonra obyekt alıb fikirləşirik. It də obyekt aldı, düzdür. Zəm də düzdür. İndi nəyə baxırıq? Əgər sözümüz bizim cəmdirsə, cəmə uyğun cavabımız D variantıdır. Tək olsaydı, o zaman da it verəcəkdik. Və 81-ci sualda da Sophie's cousin
took the scissors from the table. Sophie'dən söhbət getməz, cousin'a gedər. Yəni bu qadın da ola bilər, kişi də ola bilər, bilmirik. Yəni she, he ola bilər. Bir dənə ye variantını çıxırıq burada. İkinci tərəfə baxırıq. Took fe'limizdir. Fe'ldən sonra obyekt al. Yəni obyekt al its olduğu üçün bunu çıxırıq. Its deyə obyekt al yoxdur. Scissors sözü qayçı cəm olduğu üçün cavabımız qalır B variantına.